Salam, xoş gördük hər birinizi. Bugün 12 aprel tarixində keçirilən Kenquru Olimpiyadasının 5-6-cı siniflər üçün olan suallarına baxacağıq. Birinci sualda deyilir ki, döşəmə 5 müxtəlif piltədən ibarətdir. Piltələr təkrarlanan naxışlar düzülmüşdür. Xumar telefonun kamerası ilə döşəmənin şəkildə göstərilən fotosunu çəkir. 5 piltədən ibarət olan bu təkrarlanan naxış hansıdır? Gördüyünüz kimi, burada elə ardıcıllıq əslində verilib bizə ikinci sətirdə. Buna uyğun gələn, baxın buna uyğun gələn ya A variantı olacaq, ya da ki, baxaq digər variantlara. Məsələn, B variantı ola bilməz. Çünki bu ortada duran fiquru görürsünüz. Bundan sonra dairə gəlməlidir, amma burada ulduz gəlib. Ona görə B ola bilməz. C də ola bilməz. Çünki baxsanız görərsiniz ki, baxın bu fiqur burada. Bu fiqurdan sonra gəlib, amma burada isə ulduzdan sonra gəlib. Deməli, C variantı da deyil. D variantında baxsaq görərik ki, böyük ehtimal cavab D variantıdır. Gəlin E variantına da baxaq, odur mu deyilmi? E variantında görürsünüz ki, yenə bu fiqurdan əvvəl bu fiqur gəlməlidir. Amma burada bu nöqtəli fiqurdan əvvəl ulduz gəlib. Ona görə E variantı da deyil. Qaldı A və D variantları. A və D variantlarına da baxsaq. A variantında dairəvi fiqurdan sonra ulduz gəlib. Amma burada baxın, dairəvi fiqurdan sonra ulduz gəlmir. Ona görə A variantı ola bilməz. Cavab qaldı D variantı. 2-də deyir ki, pərdənin qolbağı 3 müxtəlif növ muncuqdan ibarətdir. 2 kürə formalı muncuq yan-yana düzülüb. Gəlin 2 kürə forması olanları seçək əvvəlcə. B deyil, çünki 2 kürə yan-yana deyil. D də deyil. Qaldı AB, AC və Y. Və deyir ki, kürədən başqa hər hansı digər formalı muncuq isə yan-yana deyil. A variantı ola bilməz, çünki baxın burada 2 kub yan-yanadır. E variantında da görürsünüz 2 kub yan-yanadır. Cavab oldu C variantı. Pərdənin qolbağı C variantı ola bilər. Üçüncü sualda deyir ki, aşağıda göstərilən hissələrdən hansı puzzle tamamlamaq üçün lazımdır? Baxırıq bura. Burada fiqurlar gördüyünüz kimi bu qaydada verilib. Yəni belə və belə. Bu qaydada davam edir. Yəni üz-üzə baxırlar belə deyək. Burada da yenə bunlar üz-üzə baxmalıdır. Ona görə B ola bilməz, C ola bilməz, E ola bilməz. Ya A-dır, ya da D variantıdır. Sonra davam edirik. Eləsində aşağı baxsaq görərsiniz ki, burada da üz-üzə baxmırlar deyək. Onda gəlin boşluqları dolduraq. Deməli, belə olmalıdır, belə olmalıdır. Baxırıq ki, A-da və D-də bu da uyğundur. O zaman bura baxaq. Üçüncü sətirdə görürük ki, baxın, yenə üz-üzə baxırlar bunlar. Deməli, burada da belə olmalıdır. Bu da D variantına uyğun gəlir. Cavab D-dir. 4-də deyir ki, sahibin şəkildə göstərilən 2 növ kiçik kağız parçası var. Göstərilən gəmi fiquru üçün ona cəmi neçə ədəd kiçik kağız parçası lazımdır? Baxırıq. Bu formada bunu çəkirik 1. Bir də bura çəkəcəyik, çünki bu da lazımdır bizə. Oldu 2. Və tərsindən bir də bura yerləşəcək 3. Digərlərini də kvadratın köməyi ilə düzəldə bilərik. Sayıram 1, 2, 3, 4, 5, 6, 7, 8 fiqur lazımdır. Cavab E variantı. 5-ci sualda deyir ki, standart zərin 1-dən 6-ya qədər nömrələnmiş 6 üzü var. Qarşı üzlərdəki ədədlərin cəmi həmişə 7-yə bərabərdir. Bir ortaq təpə nöqtəsi olan 3 üz üzərindəki ədədlərin cəmi isə 14-dür. Digər 3 üz üzərindəki ədədlər hansılardır? Belə. Bunun 6 üzü var və deyir ki, bunun üzləri, qarşı üzlərinin cəmi 7 olmalıdır. Yəni, məsələn, bu üzü və bu üzün cəmi 7 verməlidir bizə. Sonra yuxarıdakı üz ilə aşağıdakı üzün cəmi də 7 verməlidir və arxa üzü ilə, yəni burayla ön üzün də cəmi 7 verməlidir bizə.
İndi bizə şərtdə deyir ki, bir ortaq təpə nöqtəsi olan 3 üz üzərində. Baxın, bir ortaq təpə nöqtəsi bura olsun. Bura bitişik olan 3 üzü göstərək. Baxın, bir bu yan üzdür, bir bu üst tərəfdir, bir də bizə baxan bu ön üzdür. Bunu da belə götürək. Burada deyir cəm 14'dür. İndi biz bilirik ki, zərin 6 üzü var, 1-dən 6-ya qədər, düzdürmü? Əgər zərin 6 üzü varsa, onun cəmi olaraq 6 vur 7 böl 2. Yəni 21, bütün üzərin cəmi 21 eləyir. İndi əgər bu 3 üzün cəmi eləyirsə 14, 21-dən 14 çıxaram, 7 qalar. Deməli, digər 3 üzün cəmi 7 eləməlidir. Biz də variantlara baxırıq. B variantı ola bilməz. C variantında da 13 edir. Bu da ola bilməz. D-də 9 edir, ola bilməz. E-də yenə 9 edir. A variantında isə 3 edir. A variantı olacaq. Sonra sinifdə də şəkildə göstərildiyi kimi 4 həndəsi cisim asılıb. Nihat onlara aşağıdan yuxarıya doğru baxır. O nə görə bilər? Burada gördüyünüz kimi silindirdə oturacaq dairədir. Ona görə dairə olacaq. Burada altıbucaqlı prizmadır. Oturacağı altıbucaqlıdır. Ona görə A variantı ola bilməz. Çünki burada kvadrat verilib. C variantı da ola bilməz. D də ola bilməz. E də. Cavab B-dir. Baxsaz görərsiniz ki, burada kvadratdır. 3-cü sırada. Burada kvadratdır. Bura konusdur. Burada da dairədir. Oturacağı deməli cavab B. Baxırıq 7-ci suala. Deyir ki, şablon üzərində qırıq-qırıq xətlər qatlama yerlərini, bütöv xətlər isə kəsmə yerlərini göstərir. Elvin sağdakı fiquru düzəltmək üçün aşağıdakı şablonlardan hansından istifadə etmişdir? Baxsaz görərsiniz ki, burada 2 dama ard-arda qatlanır. Deməli, 2 dama qırıq-qırıq xətdə göstərilməlidir. Bu da baxırıq ki, məsələn, C variantında ardıcıl 2 dama qırıq-qırıq yoxdur. C ola bilməz. D-də də yoxdur. D-də ola bilməz. B-də ola bilməz. Qaldı əlimizdə A və E variantları. 2 dama burada qırıq-qırıq göstəriləndən sonraki damada kəsik var. Yəni, onun sağında kəsik olmalıdır. A-da da baxın burada və E-də də burada bu uyğun gəlir. Və burada uyğun gəlir. Baxsanız bu tərəfə də. Sonra, baxın bura qırıq-qırıq olmalıdır bir dama və sonra yenə 2 dama kəsik olmalıdır və sonra yenə burada bir dama qırıq-qırıq, 2 dama kəsik, bu da uyğun gəlir. Ən son bura keçirik. Burada bir dama qırıq-qırıq, 2 dama kəsik. E variantına uyğun gəlir. A variantında, baxın burada sonda, burada 2 dama qırıq-qırıq, bir dama kəsik verilib. Burada bir dama qırıq-qırıq olmalıydı. Çünki baxın burada bir dama qatlanır. Cavab olacaq burada C variantı, E variantı. 8-ci sualda deyir ki, Asif bu formaya malik olan bir neçə şablonu bir-birinin üstünə qoyaraq bu cür görünən bir çiçək formalaşdırmaq istəyir. Şablonlar bir-birinin üstünə düşə bilər. Onun bu çiçəyi düzəltmək üçün ehtiyacı olan ən az şablon sayı neçədir? Baxsaz görərsiniz ki, bunun 2 ləçəyi var. Bunun 2 ləçəyi varsa, burada isə 1, 2, 3, 4, 5, 6 ləçək var. Yəni, mümkün deyil ki, onu 2 və yaxud da 3 şablonla düzəltsin. Çünki 3-ünü qoysa əgər, baxın, bunların arasında bir məsafə var. Bu dairələr arasında bir boşluq var. Bura dairə qoyulmayıb. Ona görə birini qoyduqda bura və burada olacaq. Baxın. Sonra digərini qoyduqda bura və bura və yenə birini qoysa bura və yenə təkrar bura düşəcək və sonra məcburdur ki, birini də qoysun ki, tam olaraq çiçək formasını alsın. Ona görə də 4 fiqurdan istifadə edəcək. Cavab C variantı. 9-da deyir ki, bir pizza 8 bərabər dilimə bölünmüşdür. Murad pizzanın 4/1-ni yedi. 8-in 4/1-ni yeyibsə, 8 vur 4/1 bərabərdir 2. Qabil isə qalan hissənin 2/1-ni yedi. 8-dən 2 dilimi çıxsam 6 dilim qalır. 6-nın 2/1-i edir 3. 3 dilimi yeyibsə 3 dilim yeyibsə 3 dilim də qalacaq. 6 - 3 bərabərdir 3. Cavab oldu C variantı.
Bu sualda deyir ki, birinci şəkildə kengurunun üzü təsvir olunub. İkinci şəkildə isə kengurunun fiqurdakı xətlər boyunca 2 dəfə əks olunmasından sonra nə baş verdiyini göstərilib. Bütün xanaları doldurmaq üçün bu proses davam etdirildikdə rənglənmiş üçbucaqdakı kenguru şəkli necə görünəcək? Baxsaz görərsiniz ki, bu güzgü əks olunur. Yəni bu elə bil ki, simmetriya oxu olur onlar üçün. Onlar güzgüyə baxırmış kimi olurlar. Bu düz xətti güzgü kimi təsəvvür eləsək. Burada üz-üzə baxırlar, yəni belə deyək, üz-üzə baxırlar. Sonra buranı indi güzgü kimi təsəvvür eləsək, bu ikisi arxa-arxaya baxmış oldu. İndi yenə bunu güzgü kimi təsəvvür eləsək, yenə belə üz-üzə baxacaqlar və bunu güzgü kimi təsəvvür eləsək, arxa-arxaya baxmış olacaqlar. Yəni bu hansına uyğun gəlir? D variantına. Cavab oldu D.